Əziz əkiblər, 2026-nın ilk hədiyyəsini özünüz edin. Bu hədiyyə nə ola bilər təbii ki? Həm şəxsi karyeranızda inkişaf, həm də gözəl istirahət. Harda? Antalya şəhərində, Antalya Akdeniz Universiteti xəstəxanasında. Həm gedib gözəl praktik keçə bilirsiniz. Yəni ora böyük xəstəxanadır, xəstə sayısı çoxdur, yəni mükəmməl praktik keçirsiniz. Həm də əla dincələ bilərsiniz. Və 2 həftəlik, 1 aylıq paket seçə bilirsiniz. İstədiyiniz müddəti, istədiyiniz başlama tarixini seçə bilirsiniz. Və bununla yanaşı ailəniz də sizdən gedə bilər. Ailənizlə getdiyiniz təqdirdə sizə ev tutulacaq, evlərimiz dənizə və xəstəxanaya yaxındır. Yenə deyirəm, amma tez müraciət edin. Çünki həm qiymətdə sərf eləsin sizə, bileti ucuz almış olasınız, həm də yerlər məhduddur. Qabaqcadan online'ınızı alıq və planlamanızı rahat şəkildə eləyə bilərsiniz. Əmin olun ki, heç bir tur şirkəti belə sizə bizim verdiyimiz qiyməti verə bilməz. Yəni siz yazın, biz sizə məlumatları göndərək və yaxud da ofisə gəlin danışaq, necə sizə rahatdırsa. Çox əziyyət çəkirsiniz, çox işləyirsiniz, özünüzü dəyərləndirin. Belə bir, belə deyək də, həm istirahəti, həm praktikanı özünüzə hədiyyə edin. Sağ olun, hər kəsə uğurlar.